1993-cü ilin iyun günləri. Vətəndaş müharibəsi təhlükəsi, dərinləşməkdə olan xaos, separatizmin baş qaldırması, fürsət gözləyən düşmənin amansız həmlələri. Mənzərə bəlli idi. 1992-ci ilin may ayında Şuşa və Laçının işğalından sonra hər gün vəziyyət daha da gərginləşirdi. İyun böhranı sadəcə son bir ildə yaşananların məntiqi sonluğu, uğursuz finalı oldu. Bizim torpaqlarımız əldən gedirdi. Ərazi bütövülmüş, pozulmuşdur. Ermənistandan 300 mindən çox azərbaycanlı qovulmuşdur. Dağlı Qarabağdan bütün azərbaycanlılar qovulmuşdur. Şuşa və Laçın işğal altında düşmüşdür. Dağlı Qarabağla Ermənistan arasında coğrafi bağlantı yaranmışdır. Qaçqınlar, köçkünlər yaranmışdır. Və gələcək üçün, bu vəziyyəti dəyişdirmək üçün heç bir əsas yox idi. Qiyamçı Sürət Hüseynovun Elçibəy komandasına dar ağacı quracağını bəyan etdiyi 1993-cü ilin yayında təşviş və isterika içində olan hökumət bu dəfə xalqın istəyinə qarşı çıxa bilmədi. Azərbaycan dövlətçiliyi parçalanma həddinə çatdığı bir vaxtda diqqət Naxçıvana yönəlmişdi. Yalnız Heydər Əliyev zəkası Azərbaycanı uçuruma sürükləyən prosesləri cilovlayaraq dövlətdə tuşlanan nişangahları sustura bilərdi. İyunun 15-də Ulu Öndərin Azərbaycan Respublikası Ali Sovetinin sədr seçilməsi ilə real təhdidlərdən qurtulduq. O dövrü bilməyən, o vaxt yaşamayan gənc nəsil bilməlidir ki, nəyin baxasına biz müstəqilliyi qoruyub saxlaya bilmişik? Kimə biz borcluyuq? Əgər Heydər Əliyev o vaxt hakimiyyətə gəlməsəydi, bugün Azərbaycan bəlkə bir kiminsə əlinin altında bir oyuncaq dövlət kimi, bir yarı müstəmləkə kimi yaşaya bilərdi. Bəli, 1993-cü ilin oktyabrın 3-də prezident seçkilərində Heydər Əliyevə etimad göstərən xalq seçimində yanılmamışdı. Məhz onun qətiyyəti sayəsində separatizmə son qoyuldu. Dövlət çevrilişi cəhdlərinin qarşısı alındı. Azərbaycanın hərb tarixinə qızıl hərflərlə yazılmış uğurlu Horadiz əməliyyatı nəticəsində Füzuli rayonunun bu qəsəbəsi ilə yanaşı 20 kəndi, həmçinin Cəbrayılın Cocuq Mərcanlı kəndi işğaldan azad edildi. Bir çox xain ssenarilər pozularaq əsrin müqaviləsi imzalandı. Qara qızıl ölkənin ağ günü üçün əsas kapitala çevrildi. Ulu Öndərin zəngin dövlətçilik təcrübəsi Azərbaycan Xalq Cümhuriyyəti dönəmində Bakı nefti uğrunda gedən savaşın acı sonluğunun yeni bir səhifəsinin yazılmasına imkan vermədi. Beləcə sonrakı illərdə Azərbaycana milyardlarla dollar qazandıran neft strategiyasının uğurla davam etdirilməsi ölkənin iqtisadi müstəqilliyini daha da gücləndirdi. Çevik xarici siyasəti şərtləndirdi. Ali Başkomandan İlham Əliyevin rəhbərliyi altında 44 günlük vətən müharibəsi ölkənin ərazi bütövlüyünü bərpa edərək Ulu Öndər Heydər Əliyevin başladığı qurtuluş mübarizəsinin yeni həlledici mərhələsinə öz zəfər möhrünü vurdu. Sərxan Kemallı, Hafiz İdrisoğlu, İTV Xəbər.